Qaraciyər toxumasının bərpası üçün yara bandı icad edilib. Milli Tayvan Universitetində hazırlanan band hüceyrədən kənar matrisdən, hepatositlərin böyümə faktoru və heparindən ibarət kompleksdən hazırlanıb. O, tərkibində olan toksinlər vasitəsilə qaraciyər hüceyrələrinin funksiyasını bərpa edir. Siçovullar üzərində aparılan təcrübə nəticəsində band fibrozun inkişafından sonra qaraciyəri bərpa edərək çapıq və iltihabı əhəmiyyətli dərəcədə azaldır. Beləliklə, qaraciyər toxumalarına uyğun yaradılan yara bandı heyvanlar üzərində aparılan təcrübə nəticəsində müsbət terapevtik effekt göstərib.